Novruzun son, torpaq çərşənbəsi Qusarın Hil kəndində bu gündə qədim adət ənənələrə uyğun şəkildə qeyd olunur. İlaxır çərşənbə adətlərinə səhər saatlarında qız və gəlinlərin bulaq başından su gətirilməsi ilə başlanılır. Bu da onların fikrincə il boyu bolluq və aydınlıq olacağı mənasına gəlir. Uzun illərin inancına əsasən, ilaxır çərşənbədə kəndin qız və gəlinləri bulaqdan su götürər. Bu isə o anlama gəlir ki, həmin il ruzulu və bərəkətli keçəcək. Su aydınlıqdır. Axırıncı çərşənbəsində biz bulaq başına gəlirik, buradan su aparırıq, ev işləri təmiz işlərlə məşğul oluruq, xörəklər pişiririk. Bu su aydınlıq deməkdir. Bu suyla bayram qabağı hazırlıq işləri görürük. Torpaq çərşənbəsinin adətlərindən biri də bağ sahələrinə qulluqla bağlıdır. Belə ki, kəndin cavanları tərəfindən ağaclara qulluq olunur, budaqları və zoğları kəsilir. Axırıncı çərşənbədə təbiəti canlayır, nəfəs alır. Ona görə ağacları budamaq lazımdır, belləmək lazımdır. İndi qar çoxdur, biz qar yığırıq ağacın dibinə su olsun. Bütün bu işləri görürük ki, bol məhsul almaq üçün. Qədim adət ənənəyə uyğun olaraq qadınlar tərəfindən çərşənbə günü ev eşik səhmana salınır, yün əyrilir, xalça toxunur. Novruz bayramı bizim ən çox sevdiyimiz qədim nənə-babalardan qalmış bayramdır. Biz bu bayramlarda xonçazad hazırlayırıq, şəkər, bura, baxlava, təmizlik işləri görürük, cehiz hazırlamaq üçün sap əriyirik, yun hazırlayırıq, xalça toxuyuruq, corabzad hazırlayırıq ki, qız köçürsün deyə qonçuları çağırıb gəliblər kömək eləməyə. İlaxır çərşənbə günü Novruzun ənənəvi tonqalı qalanır. Uzaqdan görünən tüstü baharın qapının astanasında olmasından xəbər verir. Kənd sakinləri tonqal ətrafına yığılır, mahnılar oxuyur, rəqs edirlər. Çərşənbə adətlərindən biri də tonqal ətrafında rəqs edilməsidir. Gördüyünüz kimi Qusarda yaşayan ləzgilər tonqal ətrafında rəqs edərək Novruzun gəlişini qeyd edirlər. Ənənəyə görə çərşənbə günü ocağın başına toplaşan hər kəs 3 dəfə odun üstündən atlanır. Bunu icra etməklə ötən ildən qalan ağrı acının odda yanmasına inanılır.